Bakı və Abşeron yarımadasında yanvarın 11-dən 12-sinə keçən gecə bəzi yerlərdə az yağıntılı olacağı, qar yağacağı, səhər tədricən kəsiləcəyi, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Dermatologiya Xidmətindən Yeni Sabah.az-a verilən məlumata görə, mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-3 dərəcə aşağıda, gündüz 1-3 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 784 mm cıvı sturundan 781 mm cıvı sturunə enəcək. İspiriti öbəl 65-75 faiz olacaq. Yanvarın 11-dən 12-nə keçən gecəyə şəhər ətrafı yollar buz bağlayacaq. Azərbaycan rayonlarında bəzi yerlərdə ara bir yağıntılı olacağı, sulu qar, -qar yağacağı gözlənir. Bəzi şək rayonlarında intensiv olacağı ehtimalı var. Gündüz qərb rayonlarından başlayaraq yağıntılar tədricən kəsiləcək. Bəzi yerlərdə duman olacaq. Şərq küləyi bəzi şək rayonlarında ara bir gözlənəcək. Avanın temperaturu gecə 2-6 dərəcə şaxda, gündüz 2 dərəcə şaxdadan 3 dərəcəyəcək isti. Dağlarda gecə 15-20 dərəcə şaxda, gündüz 5-10 dərəcə şaxda olacaq. Dağlıq və dağətərlə rayonlarda yollar buz bağlayacaq.